Canlı verilişimizi davam etdiririk. Verilişimizin növbəti qisməti yenə bölgədə olan olaylar və hadisələrdir. Xüsusilə də Qərb ilə İran arasında olan müzakirələr və onun çalışacağı ki, bir bəzi detallarına da toxunaq. Mövqeylər ki, bu müzakirələrlə bağlı İrandakı mövqeylər necədir, sülgəralar bu məsələdən niyə çox, yəni narahatdılar və qorxurlar? Yəni bu müzakirələrin gedişatından hər hansı bir sazişin ki, yəni Qərb ilə İran arasında olan bağlanmasından. Qərb deyəndə burada əsasən daha çox İran-Amerika məsələsidir. İran-Amerika sazişi və yaxınlaşmasıdır ki, bunu İranda təbii ki, qəbul etməyən bir çox dairələr var, o cümlədən dedik. Elə bu Surgəla cəbhəsində olanlar ki, daha çox bəsicilər və pastarlara təşkil verir və bunlar bir növ həm də bu məsələdən çox-çox narahatdırlar. Çünki hesab edirlər ki, əgər bu saziş baş tutarsa, yəni Amerika ilə İran arasında olan bu Hestey adı altında bu anlaşmalar baş tutarsa, onların dövranı sona çatacaq. Bunların əsas məsələləri, qorxmaları bundan ibarətdir. Bunu açıq şəkildə gizlətmirlər də. Məsələn, bir video var, əgər hazır olsa onu biz sizə təqdim eləyək. Səid Qasiminin bir Səid Qasimi bilirsiniz ki, İranda Xameneyinin ən yaxın adamlarından biri və sülgəranın daha çox o ən ön cəbhəsində gedən şəxslərdən biridir. Bu, bir çox zamanlarda həm də Xameneyinin sözlərini danışır. Bu, özü də böyük bir canidir, böyük bir cinayətdir. İran tarixində yəni 36 il qan tökə-tökə, yəni bu adam gəlib bugünə qədər və heç vaxt, heç zamanda belə bir sazişin qəbul olunmasının da tərəfdarı deyil. O, hətta fikrinin söhbətlərinin bir yerində deyir ki, bu, yəni elə bir mərhəliyə gəlib çatacaq ki, bunlar bizim alt paltarlarımızı gəzəcəklər. Söhbət Amerikadan gedir. Bunlar hesab edirlər ki, əgər İran-Amerika arasında hər hansı bir saziş bağlanarsa, bunlar yəni bu Hestey adı ilə yaxınlaşarlarsa, o zaman yəni bir çox şeyin, bir çox məsələlərin sonu gələcək. İşarədir təbii ki, özlərinə və bunu bilirlər, bunun haqqında bizim söhbətimiz olacaq. Mümkün olsa biz videonu əvvəl öz dilindən eşidək. Yəni bu Qasim Səid Qasimin daha sonra danışacaq. Buyurun. Sual. Dilnigaranım. Dilvapəsim ajda bu. Dilvapəs hastim. Amma inə çəcür dilvapəs nistan. Ki امروز بعد از گذشت یک جریانات جدیدی در نظام جدید توافق کردن رسما و علنا که آقا این آژانس که یعنی اسرائیلی ها یعنی آمریکایی ها یعنی منافقین رسما بیان و نوعی کاپیتالیسیون رو پذیرفتی تو که چی بشه که هر وقت که اراده کردن توی هر کدوم از این مراکزی که شما کارهای تحقیقاتی دارید میکنید دو ساعت بعد باید خالی بکنی اونجا رو تا لباس زیر تو در بیاری بگردن تفتیش کنن بی حد و مرز و با افتخار هم اسم این رو یک پیروزی و یک بازی برد میگذارن بازی برد این اسما رو از کجا در میارید کدوم بازی Qasim, Səid Qasiminin bu çıxışından bir tikə idi ki, olduqca çox-çox narahat və əsəbi. Yəni, bu, əslində dedim, o sülgəra düşərgəsinin, cəbhəsinin fikirlidir. Ruhaniyə qarşı və ruhani bu günləri yürütücü siyasətlə bağlıdır ki, bunların, Əhməd bəy, çox xoş gördük. Təşəkkür bir daha verilişimizə iştirak edirsiniz. Mən də xoş gördüm sizi, Cavad bəy, sizə və soydaşlarımıza. Sizə və soydaşlarımıza salam ərz edirəm, Cavad bəy, buyurun.
Sağ olun. Elə bu mən istərdim Səid Qasimidən başlayaq. Səid Qasimi yəni çox narahatdır bunların. Burada dedi ki, bunlar yəni bu board yəni Ruhaninin dediklərinə işarə edir ki, gətiriblər bu şuarlardan. Bunlar Amerikanı, bunlar Qərbi gətirib döşəcəklər və hətta bizim belə alt paltarımızı belə gəzəcəklər. Nədən narahatdılar? Nədən nigarandılar? Bunlar biz həmişə də demişik, sülgərallar bu məsələni, yəni bu sazişin əleyhinədir. Bunlar da pastorlardır, bunlar da yəni bəsicilərdir, bunlar da yəni Xaməniyin tərəfində olanlardır. niyə narahatdır bunlar? Nigarançılıqları nədir sizə görə? Yəni əsl məsələ budur ki, sülgəraların nigarançılığı bir yerdən deyil, bir neçə yerdəndir, amma biri onun mali məsələdir. İranda rəsmən elan olundu ki, İranın varidatının 40%-ı qaçaqdır. Qaçaq yolla gəlir. Bunu rəsmən elan elədilər, xəbərləri də yazdı. 50 milyard dolar kala cins ki, məmləkətə varid olur. Onun 20%-i qaçaq yollandı. 50 milyardın da 20%-i elər təqribən 40%-ı bağışlayın. 40%-ı qaçaq yollandı. 50 milyardın 40%-ı elər 20 milyard dolar. 20 milyard dollarlıq mal məmləkətə dövlətin dediyinə görə qaçaq girir. Və bu da sipahın və sülgəraların əlindədir. 20 milyard dollar malın ən azı ildə hələ əgər insafla satsalar 4 milyard dollar qazancı var. 4 milyard dollardan söhbət gedir burada. Ermənistanın, küllə Ermənistanın büdcəsi. Bilirsiniz. Məsələnin biri budur ki, təhrimlər aradan getsə və saziş olunsa, dərd bu tərəfdən başlayacaq. Bəs bu qaçaq mal da olmayacaq. Çündə təhrim yoxdur. Və ya azalacaq, çox azalacaq. Ceblər, bunların cebləri o qədər ki, istəyirlər, dolmayacaq. Biri budur. Amma əsli məsələnin biri də üsulgəralar bilirlər ki, üsulgəraların ümumiyyətlə həyatı, İran rejiminin həyatı, özəlliklə üsulgəraların həyatı böhrana bağlıdır. Böhran olsa bunlar yaxşı yaşayırlar, böhran olmayanda bunlar gedirlər, məhv olurlar. Əgər saziş olursa, böhran da gedir. Onun üçün, ümumiyyətlə bu saziş olursa, üsulgəralığın sonu çata bilər. Bunların dərdlərinin biri də o biri tərəfdən. Onu bəlkə, məsələ, deyək, cənnətinin, bir şurayını yəhbanın əli ilə bəlkə müəyyən qədər həll eləsinlər. Amma nə qədər? Ona görə burada ölüm qalım davası gedir. Mən demirəm ki, Amerika ilə saziş olsa, sülgəralar tamamən getdi. Amerika ilə saziş olmasa, sülgəralar qaldı. O cür də tarix göstərdi ki, hər bir fitnənin, hər bir tarix göstərdiyi kimi, hər bir fanatik hərəkatın ömrü vardır. O, bir müddətdən sonra etibarını uduzur və məhv olur, gedir. Sülgəralıq da gedəcək. Amma saziş olursa, daha tez gedəcək. Əsli məsələnin biri də o biri tərəfdən. Amma bunlar deyirlər ki, indi Qasim idi də, bu Sərdar Qasimi ki, dediyiniz kimi, bu Xaməniyə çox yaxın sülgəraların sözçülərindən biridir, nərdi də onların biridir, nə bilim. Bu idi də, deyirdi ki, Əhmədi Nəcada, deyirdi ki, bu bittini gətirdik, rəis cümur elədik, həmən adam. Bu niyə? Bu deyir ki, 2 saatlıq deməli, xəbər verməklə, bizim həstəyi mərkəzlərimizin hamısını gəzə biləcəklər və bu, deməli, şalvarımızın altına da baxmaq deməkdir. Bir tərəfdən düz deyir, bir tərəfdən doğru deyir ki, 2 saat çox az bir müddətdir və bir məmləkətin araşdırma mərkəzinə ayrı məmləkətlərin gedib nəzarət eləməsi doğru deyil. Bu, normal bir şəraitdə olan məmləkətlərdən söhbət gedir. Məsələ, Hollandin, Almanın, Amerikanın, İngilisin, Türkiyənin, Hindustanın
bu məmləkətlərin hamısının heç bir təhqiqat mərkəzinə 2 saat yox, heç 1 ay da bax verib gedib baxan yoxdur. Niyə İranınkinə baxırlar? Onu demir. Yəni bilirsiniz, biz hər bir məsələni onun yarandığı səbəbləri nəzərdə alaraq danışmalıyıq. İran deyə bilər ki, bizim təhqiqat mərkəzimizə baxmayın. Çox gözəl, haqqı var onu deyə. Amma İran onu demir ki, niyə baxmaq istəyir dövlətlər, millətlər? Ona görə ki, İran hər şeyi gizli görübdür, atom bombu düzəltmək istəyir. Və bunlar da deyirlər ki, İran, sən imza atıbsan ki, atom bombu düzəltməyəsən, Ajansı beynəlmələrinin üzvü olanda. Və indi biz dəfələrcə biz görmüşük ki, sən oğurluq eləyib atom bombu düzəldirmişsən. Məsələn, Nətənz gizli düzəlibdir. Halbuki İran onu Ajansı beynəlmələyə deməli idi. Qurmadan əvvəl, tikmədən əvvəl deməli idi ki, biz belə bir mərkəz qurmaq istəyirik, xəbəriz olsun. Və burada filan işləri görəcəyik. Amma deməyibdir. Fordo gizli oldu. Nə biləm, bu bir neçə, məsələ, Binabdakı yaranan mərkəz gizli idi, sonra açıqlığa çıxdı. Tehranda 3-4 dənə mərkəzləri bunların gizli idi, sonra aydın oldu. Bu Dəşti Kəbirdə güya bunların bir neçə yerləri vardı. Onlar da gizli idi. İndi də fikir edirlər gizli idi, elə də deyil, yəni bəlli oldu. Yəni, bütün İran oğurluq eləyibdi. Bilirsiniz, normal bir insan, o biri normal insanla dostluq eləyəndə, normal bir şəraitdə dostluq eləyəndə heç bir zaman onun keçmişinə baxmaz. Amma vaxtı sən görürsən, bir adam dələdüzdür, oğrudur, bıçaq keçdir, qaçaqçıdır, adam öldürəndir, bütün hər şeylər onun içindədir. Bu adamdan dostluq eləmək istəmirsən. Dostluq eləsən, deyirsən ki, bax, mən diqqətli olacam. Ha. Mən istəyirəm, görəm ki, sən əlvə tüfəng alanda məni tərəf tutubsan, hədəf ya yox. Bu çox normal bir məsələ. Odur ki, İran elə ruhani keçən dəfə, xatəmi zamanı, rəisi, şurayı, aliyyə, şurayı, nə deyirlər buna, bu təhlükəsizlik, Əmniyyət olanda, rəis şura əmniyyət olanda ruhani danışıqlara özü nəzarət eləyirdi. Ruhani danışanlardan biri idi, müzakirə aparanlardan biri idi. Müzakirə elədilər, qəbul elədilər ki, İran filan addımları atsın, qərbdə filan addımları atsın. Ruhaninin sonra öz kitabında yazdığına görə ruhani deyir ki, biz orada o üzdə müqaviləni imzaladıq, amma gəldik gizlicən yenə də öz işimizi gördük. Özü yazır. Ona görə, yəni bunun ruhanisinə də inanmır qərb, xamənisinə də inanmır və sipahın fəaliyyətlərinə də inanmır. İndi sipah özü gəlib deyir ki, bəli, Nətənzi biz tikdik, Fordonu da biz tikdik. Normal bir təhqiqat mərkəzini sipah niyə tikib. Yəni, bunlar bir-bir bəzi məlumatlar verirlər, özlərini görsək. Sual budur ki, bunlar deyir, nəyin bahasına olur olsun, Amerika ilə, Qərb ilə, İran arasında hər hansı saziş olmasın. Yəni, Qərbin ayağı İrana dəyməsin. İsulgəraların qorxusu bəli olur. İsulgəralar deyirlər ki, hətta İsulgəralar belə bir fikirdədirlər. Yəni, bəzilər deyirlər, hətta Amerika İranın bütün istəklərini qəbul eləsə də, rabitə qurmağımız doğru deyil, demirlər əlbəttə, fikirləri budur. Çünki onların nəzərində Amerikanın rabitə qurmaq artıq da sülgəralığın sonuna çatdırır. Yəni, İranda vilayət-i fəqihin bitməsi kimi hesab edirlər. Yəni, bu ölkədə... Vilayət-i fəqih, bəlkə də onlar vilayət-i fəqihdən daha çox özlərini qoruyurlar. Yəni, burada bilirsiniz, söhbət... Vilayət-i fəqih olmasa, vilayət-i fəqihin qanunları var da, olmasa, deməli, o sülgəra da yoxdur. Yəni, bu... Əlbəttə, vilayət-i fəqih olmasa, Cümhur İslami yoxdur, söhbətsiz. Amma ola bilsin ki, vilayət-i fəqih olsun, amma sülgəralıq olmaz. Ola bilər. Vilayət-i fəqih simbolik də ola bilər. Amma məsələ burada, yenə deyirəm, məsələ bütün bu işlər nə üçündür? Yəni, biri sülgəradır. Rahi, nə deyirlər, imam yolunu, Xumeyninin yolundan əl çəkmir.
üsulu gedir də o adla. Və Xümeyninin yolundan əl çəkməməklə fikir edir ki, əsli inqilabın davamçıları bulardılar. Nə üçün bunlar istəyirlər? Nə üçün bunlar üsulgərə olurlar? Nə üçün bu qədər Amerikan əleyhinə? Ona görə ki, hakimiyyətdə qalmaq istəyirlər. Hakimiyyətdə qalmayanda bunlar etibarları bitdikdən sonra nə pul qazanacaqlar, nə sözləri olacaq deməyə, nə millətin içində etibarları olacaq. Yavaş-yavaş çürüyüb fosil olacaqlar. Ona görə bunların bir iddiasının əsli nigerancılığı özlərini qorumaqdır. Özlərini ona görə qoruyurlar ki, o xətti ona görə qoruyurlar ki, orada həm qudrət vardı, həm pul vardı. Həm qudrət siyasi var, nizamı var, həm də pul vardı. Bu məsələləri əldən vermək istəmirlər. Əsl narahatçılığın, yəni kökü buradan başlayır. Ki, bunlar hakimiyyətdə bir növ qalmalıdırlar. İndi düzdür, hakimiyyət belə baxanda zahirən ortada gedənlərin əlindədir. Yəni, nə reformistdir, nə sulgəradır, mötədildir də ruhani, deyək. Zahirən belə görsənir. Amma əslində, sulgəralar o qədər də zəif deyirlər. Məsələ, sulgəralar hələ də müəyyən qədər qüvvi qəzayəni əldə saxlayıblar. Ruhani gələndən bu yana edamların sayını çoxaltdılar. Sulgəralar radio-televizyonu öz əllərində saxlayıblar. Mətbuat təqribən onların əlindədir. Sipah onların əlindədir. Qaçaq, güc strukturu orada olur. Güc onların əlindədir, bəli. Amma millət istəmir sulgəraları. Millət hətta Cümhur İslamını istəyənlərin də əksəriyyəti deyirlər ki, sulgəralar olmasın, beziblər. Sulgəraların da narahatçılığı bundandır ki, Amerikanın da rabitə qurandan sonra da biz kimin əleyhinə şüar verəcəyik? Bəli, biz kimik? Bəli. Çox güman həm də hesab edirlər ki, əgər bunların arasında, çünki saziş təkcə Həsti məsələsi deyil, bir sıra islahatlarla bağlı da bunların aralarında söhbətlər gedir İranda və sulgəraların yəni, əndişələrindən biri budur ki, mitinglər, təzahüratlar başlayacaq İranda, yəni bunları kontroldan çıxacaq, hər çox bir şeylər və get-gedə yavaş-yavaş da o sistem, yəni bu sistemin bunlar dəyişilməsindən qorxur. Çünki bunları yaşadan sulgəraları bu günləri İran Cümhuriyyətini yaşadan bu dini fanatizmdir, bu şübhəsiz. Nə bilim, çarşaba bürünməlisən, aşura keçirtməlisən, filan eləməlisən, nə eləməlisən. Yəni, bu üsul-i dinə bağlı olan adamlardır. Bunun üçün biz demirik ki, məsələn, təbii ki, ruhani də gəlib elə bir məmləkətdə islahatlar aparmaq istəyir ki, yəni, cümhuriyyətin əleyhinə. Yox, bu da o şineldən çıxan bir şəxsidir, bu da cümhuriyyəti quranlardandır. Amma istər-istəməz bu istiqamətə gedəcək. Çünki sabahları bunlar saziş bağlasalar, bir çox suallar ortalığa çıxacaq. Millətin sualları ortalığa çıxacaq. Millət, yəni sual soruşacaq. Ki, illərdir müqavimət göstərmişdiniz və mərkəzi həstəyi açmaq istəyirdiniz. Milyardlar dolar, yəni ruslara pulları verdiniz, yedilər. Ortada nə var? Nə ərmağan gətirdiniz bu millətə? Yəni, bunu hətta sulgəralar özləri bu bəhanə ilə də bu məsələni gündəmə gətirə bilərlər. Onun üçün bunların, yəni bu sazişa qarşı sulgəraların bu cür çaba göstərmələri, narahat olmaları sırf siz də bayaq işarə elədiniz. Bunların birinci iqtisadiyyatı təhlükə altına düşür, bunların gəlirlər, mənbəli, o yollar bağlanacaq. Bunların gücləri yavaş-yavaş tədric əllərindən alınacaq və sonda hər halda özləri bilirlər. Çünki bu məsələ ilə bağlı dünya da inkişaf eləyir, müasir dünya yəni inkişaf eləyir, hər bir şey inkişafdadır. Təbii ki, İran gəncliyi o inkişafdan geri qalmaq istəməyəcək. İran gəncliyi yeni bir cəbhə açacaq, yəni İran dövləti. Çünki bu, yəni... dözülməz bir vəziyyətə dözmək istəməyəcəklər. Söhbət bundadır. Buna görə bunların təbii ki, ciddi qorxuları var. Onun üçün. Əhməd bəy, mən istərdim, bu Cavad Zərifin də bir fikirləri var. O da bu məsələ ilə bağlı herhalde İranın xarici işlər naziridir və sözün əsl mənasında bu müzakirələri davam edən şəxslərdən biridir. O da bildirir ki, güya ki, İndi ya siz də keçən dəfə yəni buna bənzər bir sual idi, dediniz ki, bu sadəcə daxili bir məsrəf üçün ola bilər. Amma yenə də bu
başqa bir formada, yəni sözünü təkrarlayır, deyir ki, təhrimlərin İranın, İran xalqının, İran millətinin iradəsində heç bir təsir qoya bilməyib. Cavad Zərif bunu deyir. Doğrudan, yəni mən istərdim biz hətta əgər imkan olsa verilişimizin sonunda bu sualı da qoyaq ki, ya təhrimlər təsir qoyub ya qoymayıb. Yəni bunu orada yaşayanlar daha yaxşı bilir də bizdən. Çünki içəridədirlər, görürlər hər bir şeyi. Amma sizin fikrinizi öyrənək. Yəni bu Zərifin bu dedici nədir? Nə qədər həqiqətə uyğundur? Doğrudan da yəni bu təsir qoyur. Zərif Cavad bəy, Zərif İranın vəziri umru xarizəsidir. Yenə də mən basavad oldum. Xarici işlər naziridir. Və Zərif məlumdur ki, özünün zəif olduğunu orada deməz, necə ki, Cankeri də zəif olduğunu deməz. Yəni bu normal bir məsələdir. Hər iki tərəf deyəcək ki, yox biz elə məsələn mövzeyi qudrətdən, yəni güc yuxarıdan güclüyük, biz oradan danışığa gəlmişik. Əgər təhrimlərin o qədər təsiri yoxdur, bəs niyə Cavad Zərif tez-tez deyir ki, təhrimləri qaldırın, əgər təsiri yoxdursa? Yəni, xəb, əlbəttə ki, təsiri var, həm də çoxdur. Məsələ, İran, gəlin görə təhrimlərdə nə qədər zərər görüb. Təhrimlərin nəticəsində İran xahiş təmənna eləyir ki, amandır, bizim pulumuzdan biraz icazə verin, istifadə edək. 100 milyarddan çox İranın pulları blok olub. Bir. Təhrimlərin nəticəsində İran nəftini sata bilmir. İran iki gündə bir zaman şah zamanı 4 milyon boşca nəft satırdı. Sonra onu 3 milyon endirdi. Sonra 2 milyon yarım endirdi. İndi 1 milyon təqribən ətrafında nəft satır. Onu da müsibətlə, Amerikanın icazəsi ilə. 5 dənə əsas məmləkətlər ki, Hindistandır, Çindir, Japondur, Cənubi Korədir, müəyyən qədər Türkiyə, Cənubi Afrika. Yəni, bu məmləkətlərdən sonra İranda müştərisi yoxdur, bilirsiniz. Onu da Amerikanın icazəsi ilə, Amerika o məmləkətlərə kota verib ki, məsələn, bu qədər İrandan nəft ala bilərsiniz, artıq alsanız, məsələn, Amerika onların əleyhinə bank sistemində cərimə yazır. Yəni, sonra İran alver üçün, hər hansı xarici məmləkətdən bir mal almaq üçün hər hansı bankdan istifadə edə bilmir. Məcburdur çuvalla pul daşı, əgər pulu varsa. Təhrimlərin nəticəsindədir ki, müəyyən qədər əlbəttə İranın ərziş, pulunun ərzişi, dəyəri 3 bərabər özünü itirdi yəni. Yəni, bunlar təhrimlər məlumdur ki, çox ziyan verdi. Amma Zərif orada çox zərafətlə bir sözdür. Deyir ki, millətin iradəsində təsir eləməyibdir. Demirdi millətin. Demir ki, bunun təsiri yoxdur. Deyir ki, millətin iradəsində. Yəni, bu ki, Cavad Zərif deyir ki, millətin iradəsində təsir eləməyibdir. Yəni, millət hələ də dövlətin dalında, arxasında durubdur, kömək eləyir. Yəni, onu demək istəyir. Amma dediyiniz kimi, telefonlarda açıq qalanda bir soruşa bilər ki, bu təhrimlər sizə nə qədər pis təsir eləyib. Ay, razı dəyilsiz təhrimlər qalxsın. Millətin əksəriyyəti deyəcək ki, mən demirəm yüzdəyir, çünki 1% də vardır ki, dövlətin tərəfdarıdırlar. Onlar deyəcəklər ki, təhrim bizə təsir eləməyib. Amma həqiqət bu ki, təhrimlər çox pis təsir eləyibdir. Millətin iradəsində də çox pis təsir eləyib. Millət indi Amerikanın dostluğuna qurban kəsər, İran rejimindən bezibdir. Yəni, bu mənada çox təsir eləyibdir, o yalan deyir. Ta özünü güclü göstərmək üçün belə demək istəyir ki, təhrimlə bizi məcbur eləməyəcəksiniz, gəlin bizə bir şey bağışlayın ki, biz də filan işlərimizdən əl çəkək, onu demək istəyir. Əlbəttə, bunu da əlavə edim ki, Zərif bir qədər də haqlı görünür bu söhbətdə. Çünki o, siz də dediniz, millətin iradəsi deyəndə, yəni o qərbə deyir ki, baxın, bizi təhrim elədiniz, yük millətin üzərində olsa da, onların üçün üzərində heç bir şey yoxdur. Yəni, paslar olsun, bəsiz, olsa da, yəni, aşağı səviyyəsində, bəli, daha çox qazanc elədilər. Yəni, baxın, deyir ki, bunlar bununla millət etiraz eləmədi. Bununla millət bizi, yəni, hakimiyyətdən düşürmək istəmədi. Zərif, yəni, həm də buna işarə eləyir. Və məsələn, ona bənzər Ruhani Bakıda açıqlama verdi. Açıqlamasında dedi ki, təhrimlər artıq pas basmış bir üsuldur. Yəni, bu yollardan istifadə etmək. Bunun təbii ki, belə götürəndə, yəni, millət ki, bu qədər əziyyətə dözür və dözüb və yenə də dözür, buna görə hər hansı bir etirazlar, yəni hakimiyyətə, demirik ki, yəni 100% olmur. Bunun əlbəttə rəvanı, bu ayrı bir mövzudur.
Bunun bir rəvani bir açıqlamasına ehtiyacı var. Bunu bəlkə rəvanşinaslar daha çox bu məsələyə yardım eləyə bilər ki, nədən bu baskı altında, nədən bu ağır bir vəziyyətdə ki, təkcə təhrimdir. Yəni, təhrimlə bərabər İranda çoxlu xəfəqanlar, ixtinaqlar var. Nədən, məsələn, millət etiraz etmir? Əlbəttə, bunun ilkin yəni, baxanda səbəbləri bundan ibarətdir ki, məsələn, belə götürəndə İran deyilənə görə, məsələn, millət hər bir inqilabın, hər bir hərəkatın bir dövrü var. O dövrü bir qədər zaman ehtiyacdır. Məsələn, inqilabda yorulmuş xalq, millət çox itkilər verdi. Daha sonra həmin cəng başlandı. Cəngdə insanlar millət nə qədər itkilər verdi. Çünki bu millətin büdcəsi də millətdən gedir. Yəni millət canını verir. Bu hakimlər ki, hakimin uşaqları, hakimin adamları. Məsələn, bir kasıb adamın, kasıb ailənin uşağı gedib silah götürüb cəbhədə vuruşanda, məsələn, Xamenei'nin nəvəsi, oğlu və yaxud Xumeyn'in nəvəsi xaricdə təhsil alırdı. Kanada'da, Amerika'da, İngilistan'da, Fransa'da. Yəni, nə qədər bu yəni sistem budur. Yəni, totalitar rejimlərdə belədir. O anlamda, yəni, hesab edirlər ki, bəli, yük düşür millətin üzərində, millət yorulur, millətdə o tavan qalmır. Ona görə də bu tipli vəziyyətdən bu cürdə zəriflər, ruhanilər gəlir, sui-istifadə edir. Məsələn, gəlir qərbin üzünə çəkir ki, bəli, siz nə qədər təhrim edirsiniz, edir. Baxın, millətin iradəsində heç bir təsir qoya bilmədiniz, göstərə bilmədiniz və s. O biri tərəfdən də millətin iradəsini əzənlər var, məhv eləyənlər var. Yəni, bəsic var, sipah var, silahla, müxtəlif yollarla qorxular gəlirlər, təhdid edirlər milləti. Nə bilim, mətbuat, söz azadlığı, hətta sözü sən deyə bilməzsənsə, o da bir millət oturur, deyir ki, mən söz deyəndə mənim cəzam budursa, deməli, mən xiyabana küçüyə çıxıb sözümü desəm, mənə nə cür cəzalar tətbiq edə bilərlər. O anlamda, yəni bu, dedik, sırf totalitar diktator rejimlərə aid olan bir məsələdir. Adətən diktator rejimlərdə bu cür xəfəqanla milləti basıb saxlar, amma bir gün bu infizar mərhələsinə gəlib çatar. Bir gün o infizar mərhələsinə gəlib çatanda artıq kontrol olmaz. Onlar, məsələn, İraq, onlar Əfqanistanın indiki durumu, onlar Suriyanın indiki durumu, İraqın indiki durumu və yaxud Tunis, Yəmən filan. Yəni, belə bir şey, elə mərhəliyə ki, artıq bitər hər bir şey. Məsələn, Suriyanın özündə belə götürəndə Suriya yoxdur. Suriya adı var, Suriyanın adı var, millətin də adı var, Cumhurbaşqanının da adı var, elə onun o evlərində ham tökülüb, dağılıb, yəni hər yer xərabiyə çevrilib. Bu, millətin iradəsi idi. Yəni, millət idi bunu bu vəziyyətə gətirdi. İran da, yəni, nə qədər zəriflər bu sözü desə, nə qədər ruhanlar bu sözü desə, danışsa, istər-istəməz, yəni, bir vaxt gələcək, bir gün gələcək, millət o iradəsini göstərəcək. Necə, Urmiyada, məsələn, Xocuş çərşənbə günü bir hərəkət baş verdi. Bir 5000-dən çox insan töküldülər xiyabana, küçələrə o oyundan sonra. Orada tamam hamısı milli şüarlar. Ki, bu gözlənilməz, yəni bir çox şeylər, bir hallar baş verə bilər. Zərifin və yaxud ruhaninin millət adından bu cür, əslində həm də milləti təhqir etməkdir. Çünki millət adından, milləti həm əzəsən, təhrimdə saxlayasan, ağır vəziyyətdə saxlayasan, adam xəstəsini qoyub qabağını, ölümünü gözləyir. Bimaristan yox, xəstəxanaya aparır, dərmanı yox, filanı yox. Nə bilim, və yaxud ailəsindən mötadlar oturub küncədə, küçədə, orada, burada ölümünü gözləyir. İşsizlik tapa bilmir, möhtac adicə yavan çörəyə, ət, nə bilim, ayrı bir güclü və enerjili bir yeməklərlə, filanlarla evladlarını təğziyə edə bilmir. Yəni, durum əslində çox-çox ağırdır. Yəni, millətin iradəsindən danışmaq, müsbət danışmaq daha çox keyfiyyətlidir, ta bu cür. Məsələn, bir dövlət başçısı gəlib ondan mənfi mənada sadəcə sui-istifadə edə. Mən bunu istədim ki, sadəcə bizim həmvətənlərimiz də bilmiş olsun ki, bunlar dövlət başçıları gəlib xaricdə millətin adından nələr danışır. Biz verilişin sonunda elə bu sualdan təbii ki, müraciət edəcəyik. Cavad bəy, mən bir şeylər əlavə eləmək istərdim bu Cavad Zərifin sözünə və sizin danışıqlarınıza. Ki, bu təhrimlə bağlıdır, yəni təhrimlər nə qədər ziyan verir. İndiki dünyada məmləkətlər mümkün qədər alverlərini bütün dünya ilə dünyaya yaymaq istəyirlər alışverişlərini. Onun üçün ki,
bir məmləkətə, iki və ya üç, dörd məmləkətə bağlı olmayalar, vabəstə kimi görünməyələr. Məsələn, Amerika özü həm nəft satır, həm nəft alır. Amerika nəftini eləyə bilər. Misal üçün, deyək ki, Ərəbistanla, elə Əraqla müqaviləni bağlayar, deyilir, bütün nəftini satın mənə. Amma eləmir o işi. Amerika İrandan, Amerikadan da alır, üzcəsəm Ərəbistandan da alır, Kuveytdən da alır, Bəğdaddan, Venezuela'dan, nə bilim, deyək ki, Əlcəzairdən və ya Libidən. Mümkün qədər bu o seçimləri çoxaldır. Eləliklə, eləcə də elə o satan məmləkətlər də istəmirlər hamısını bir məmləkətə satırlar, istəyirlər çox məmləkətlərə satırlar. Yəni, alış-veriş nə qədər çox məmləkətlə varsa, o məmləkətə xeyir çoxdur, çünki seçimləri çoxdur. İndi, Hüseyn Hüseyniyan, mən bayaq ki, istəyirdim adını tapam, yadımdan çıxmışdı, yadımdan çıxmışdı. Nümayəndə quru kontrolu bazirəsi dövlətdir bu. Hüseyn Hüseyniyan deyir ki, məmləkətdə 20 milyard dolar kala, cins məmləkətə qeyri-qanuni girir. Sonra Rəhmani Fəzli ki, vəziri keşvərdi, deyir ki, elan eləyibdi ki, məmləkətdə məvad-ı müxəddirin gərdişi, yəni çərxişi, gərdişi, o dolanması, miqdar alış-verişi 3 milyard dolardır. Bunu da vəzir keşfər deyir. Normal bir adam deyil, vəzir deyir, nazir deyir ki, İranda 3 milyard dolarlıq məvad-ı müxəddir satılır. Bunlar rəqəmini də bilirlər. 3 milyard dolar bilirsiniz nə demək? Və kim satır bunlar? Bəli. Necə satırlar? Kim satır? Qaçaqçılar. Qaçaqçılar kimdir? Sipahiləriylədir. Yenə də biz öz rəqəmlərini qoyub danışırıq. Vəziri keşfər deyir 3 milyard. Məhmud Behiştiyan, müşavir rəisi kollu gömrük. İranın gömrüyünün rəis kollunun müşaviridir. Deyir ki, İranın ən çox aldığı mallar buğdadır, yəni varid elədiyi mallar. Buğdadır, maşın alatdır, yəni sonra düyüdür, məkədi, zorrət, yəni qarğıdalı və s. Varid olan malların İranın iqtisadi alveri, deyək, alverinin %70-i 5 dənə məmləkətlə. Təsəvvür edin. 5 məmləkətlə İranın rabitəsi, iqtisadi rabitəsi onun %70-idir. Bu fəlakətdir. Bu əslində belə bir planı tökənləri məhkəməyə verib həbsə salmaq lazımdır. Ki sən neynisən, hər şeyi vabəst edibsən 5 məmləkətə. Bu 5 məmləkətlər kimlərdilər? İmarat-ı Müttəhidi Ərəbi. Ərəb Əmirliyi. Bir, Çin, Hindistan, Türkiyə və səhv eləmirəmsə, əgər mən bir də baxım yanlış olmasın, bir də Koreyədir, Cənubi Kore. Kore axırda da Türkiyədir. Bu, ona görədir ki, bu məmləkətlərdilər ki, Amerika onlara İranla alver eləməyə icazə veribdir. Müəyyən miqdara qədər icazə verib. Ondan artıq olmaz. Bu məmləkətlərin içində bir dənə Avropaya məmləkət yoxdur, bir dənə gəlişmiş məmləkət yoxdur. Ən gəlişmişi Türkiyədir, də Koreyədir. Bu o deməkdir ki, İran ümumiyyətlə modern dünyadan getdikcə rabitəsini azaldıb və kəsməyə doğru gedib. İndi İrana gedək, deyək ki, İrana məsələn, Türkiyə özü buğda satır, ya Hindistan buğda satır, düyü satır, ya Kore düyü satır, ya buğda satır, Məkə satır, hər nə. Bunların öz malları deyirlər. Düyüdən əlavə, düyü Hindistanın vardı, çürümüş, zəhərli, arseniklə dolu mallarını satır. Amma o buğda ki, Türkiyənin tacirləri və ya Korenin tacirləri və ya deyək, İmarat-ı Müttəhidənin tacirləri ki, birinci yerdədir, Çinin tacirləri satırlar və ya Məkə ki satırlar, Amerikadan, Kanadadan, Avstraliyadan alırlar, İrana satırlar. Özləri də orada bir qazanır. Bunlar malı alırlar, deyək ki, aparırlar İmarat-ı Müttəhidiyə,
boşaldılar. Oradan satılır veya birbaşa arada Mianzi olarak pul kazanırlar. Görürsünüz nə qədər qiymətlər bahalanır. Təhrimin nəticəsindədir. Halbuki, əgər təhrim olmasa, İranın tacirləri birbaşa gələrlər hər hansı bir məmləkətin malını birbaşa özləri alıb apararlar, qiymət də aşağı düşər, orada Mianzinin ortada olan dəllalların pulu olmaz əlavə. Təhrim olmasa, gəmilər daha ucuz İrana mal aparacaqlar, təhrim olmasa, siqorta və ya bimənin pulu azalacaq, ən azı 5 bərabər azalacaq. Təhrim olmasa, o qədər qiymətlər düşə bilər ki, aşağı. Əlbəttə, əgər insaflı olsalar, yəni yenə deyilə təhrimdən qabaq ki, qiymətdən satmasalar. Yəni, bunların hamısı təhrimin nəticəsidir. İndi Cavad Zərif nə deyir, desin. Biz Həzrət Abbas andına qulaq asmaq istəmirik. Xoruzun özü də görünür, quyruğu da görünür, başı da görünür, hamısı orada özü də qoqqul deyir. Adamın əlindədir. Biz onu qoyub niyə Cavad Zərifin sözünə qulaq asmalıyıq ki? Onun üçün də, yəni, indi Cavad Zərif temi, ruhani teminin iki müşkülü vardır. Biri, qərblə necə anlaşsın ki, board-board sayılsın, yəni hər iki tərəf bir şeylər utsun. İkincisi və əsas müşkülü üsulgəralarlandır ki, qərblə bəlkə məsələsini həll eləyə bilər, amma üsulgəralar həddindən artıq bu məsələyə daş atırlar ki, bu olmasın, nə olursa olsun anlaşmasınlar. Ona görə Cavad Zərif də özünü biraz o bizdə sadə dildə desək belə bir söz vardı. Pırpızlanıb xoruz özünü yekə görsətmək üçün pırpızlanar, quyruğunu, qatda nə bilim, tüklərini, başındakı tüklərini hamısını qaldırar ki, belə yekə görsənsin. Cavad Zərif də pırpızlanır amma pırpızlansa da, pırpızlanmasa da onun nə olduğu bəllidir yəni. İran qərb dünyasının qarşısında bir niru deyil. Bir güc deyil. Ki deyək, məsələn, bu gücdən, muzeyi qudrətdən gəlib danışır. Amma bir az indi bunlar ruhani gələndən bu yana vaqeybin olmağa yaxınlaşıblar. Mən yenə basavad oldum Cavad bəy. Yəni, praktik olaraq görürlər ki, bu düşmənçilikdən fayda çıxmadı. 34 il mərcbər Amerika dedilər, getdikcə məmləkət xaraba qalır, getdikcə geri qalıblar. Ona görə deyirlər ki, gəlin bu şuarı bir tər dəyişdirək, Xumeyni səhv eləyib o zaman. Amma onu bir ayrı cür sözlə deyirlər. Məsələn, Xameneyi gəldi dedi ki, nərmişi qəhrəmanamə, qəhrəmancasına yumuşaqlıq görsətmək. Nərmişi qəhrəmanamə deyə bir şey yoxdur. Sözündən geri otur, işindən geri otur. Qərb də müəyyən qədər geri otursun, sən də müəyyən qədər geri otur. Bir təvafüqə çatın ki, qoyun bu millət də bir nəfəs səsin. 34 il ilə hey mərcbər Amerika, mərcbər İsrail deməklə bu millətə ancaq rəzalət gəldi, pul gəlmədi. Süfrələri boşaldı, cebləri boşaldı, bir şey gəlmədi. İndi bunu başa düşmək lazım. Bir iddəsi müəyyən qədər başa düşür, ona görə ki, görürlər ki, belə getsə rejim uduzur tamamən. Bu millətin də, sizin bayaqki sualınıza qayıdaq, yəni sözdə bir də qayıdaq ki, bəli, Cavad Zərif deyir ki, milləti fikir edirlər, zat gəlsə, təhrim gəlsə, millət ayağı qalxıb rejim yıxacaq, amma yıxmadı. Bu, heç kəs deməzdi ki, 5 ildə, 3 ildə rejim yıxılar. Bu, 1 ildə də ola bilər, 10 ildə də ola bilər. Amma vaqiyyət budur ki, millətin nəzərində, millətin gözündə rejim getdikcə uduzur. Bu vaqiyyətdir, bu həqiqətdir. Da buna kimsənin sözü olmaz. O baxımdan təhrimlər millətin iradəsində çox da təsir eləyir. Təşəkkür, qısa bir ara alırıq. Aradan sonra yenə söhbətimiz davam edəcək. Buyurun, bizimlə qalın.